Müşahidələr göstərir ki, növbədən kənar parlament seçkiləri də erməni cəmiyyətinə nizam, intizam sabitlik gətirmədi. Xaos və qarşılıqlı ittihamlar, hakimiyyətsizlik fonunda ara sıra revanşist bəyanatlar isə davam edir. Ən acınacaqlısı isə odur ki, bu tip bəyanatlar ölkənin ən ali tribunasında oturan şəxslərin də dilindən səslənir. Bu adamlar gör nə qədər xəstədirlər ki, az çox ziyalı görkəmli olan prezidentləri də müharibədən danışır. Məsələ ondadır ki, Prezident Armen Sarkisyan bir qrup müxalifətçi və siyasi fəalla görüşündə Azərbaycanla növbəti müharibənin süni intellektlə müşayiət olunan müharibə olacağını deyir və bəyan edir ki, bu müharibədə biz qalib gələcək. Belə aydın olur ki, ermənilər yenə də istək və arzularının xəyalını reallıq kimi qəbul edirlər. 44 günlük müharibədə ordusu məhv edilən siyasi böhran, iqtisadi tənəzzül, dərin sosial problemlər bataqlığında çabalayan Ermənistanın bu cür revanşist fikirlər səsləndirməsi isə sadəcə gülüncdür. Maraqlıdır ki, Ermənistan prezidenti bir tərəfdən süni intellektlə idarə olunan silahlardan dəm vurur, digər tərəfdən isə müharibədə ölənlərin ailələrinə, yaralılarına pensiya verməyə, yardım göstərməyə pul tapmadığını bildirir. O da maraqlıdır ki, pensiya verməyə vəsait tapmayan bir ölkə süni intellektlə idarə olunan silahları görəsən hansı pulla alacaq? Sözü gedən məsələni baş xəbərə şərh edən politoloq Məhəmməd Əsədullahzadənin fikrincə, bütün bu baş verənlər işğalçı tərəfin ağır məğlubiyyətdən dərs çıxarmaq istəməməsinin təzahürüdür. Ermənistan 2-ci Qarabağ müharibəsində ən böyük zərbə alır. Bu, erməni ideologiyasının məhvi xəstə təxəyyülünün iflasıdır. Lakin göründüyü kimi Ermənistan rəhbərliyi bundan nəticə çıxarmır. Yenə də Azərbaycan torpaqlarına göz dikdiklərini gizlətmirlər. Nəzərə almaq lazımdır ki, Armen Sarkisyan Qarabağ klanına yaxın bir şəxsdir. Eyni zamanda Robert Köçəryanın siyasətinə də sadiqdir. Buna görə də Ermənistan rəhbərliyinə belə bir açıqlama gözləniləndir. Bu, onu göstərir ki, onlar məğlubiyyətlə barışmadığı kimi biz də onlarla barışmamalıyıq. Bu baxımdan da hesab edirəm ki, Armen Sarkisyan erməni gəncliyini yeni müharibəyə hazırlamaq siyasətini həyata keçirir. Azərbaycan xalqı isə bilməlidir ki, ermənilər bizimlə heç vaxt barışmayacaq və bizə hər an zərbə vurmağa çalışacaqlar. Ona görə də dəmir yumruğu daim gündəmdə saxlamalıyıq. Belə ki, 15 ildən sonra da onlar özlərinə gələcəksə, yenə torpaq iddialarına düşəcəklər. O yüzden də düşmənin dediyini ciddi şəkildə qəbul etməliyik və diqqətə almalıyıq. Ermənistan 30 il ərzində bizi məğlub xalq bildi, amma biz güclənin torpaqlarımızı işğaldan azad etdik. Ancaq bununla belə hesab edirəm ki, biz ermənilərin atdığı addımlara heç də barmaq arası baxmamalı və yaxın faciələrimizdən ibrət götürməliyik.